Salam əzizlər, sabahınız xeyir olsun, hər kəsin sabahı xeyirli uğurlu olsun. Səhər tezləndir, mən istədim bu günləri səhər yeməyini çəkəm. Ona görə mən kartoflu fətir eləmək istəyirəm tezdən. Ona kartoflu soyuram, ona görə birinci. Thank you.
Böyle bir şey şimdi yanlarında kalmıyor lan. Evet. Islah halinden duruyor. Bak köy oturacaksın onu. Bunu nasıl? Günleri çok uzun etkilerini karşı ilerledi ki seher yemeğini de bir defa çekeyim. Ona göre seher yemeğini hazırladı. Azerbaycan sayalı seher yemeği. Hazırlamışım her yedirdene. Sevdim.
maha var, mahalı fakir. Dayanma olanları bir de getirir. Ne kadar onun başı? İsti dayanma yağlı fakir. Yok, isti kebap. Oğuz. Sabahınız xeyir əzizləyicilər, məhz dostlar, hərəkəs xoş gördük. Dünənki Astara videomuzdan bir çox izləyicilərimiz yazırlar ki, bal qaymağı nəyə xeyri var, nə vaxt istifadə olunur? Bir həkim kimi, həkim deyə bilmirəm, yəni nə faydalı olduğunu tam dəqiqliyinə deyə bilmərəm, amma bir çox müalicəvi hissələrdə istifadə olunur. Balı qaymağı səhər yeyərkən lazım ola bilər, istəsəz günlərdə yeyə bilərsiniz. Və bizim türk izləyicilərimizdən bir çoxları yazmış ki, sizdə niyə balın rəngi orada çıxardırsınız? Biri qara, biri sarı, biri yaşıl olur. O çiçəklərdən asılıdır. Mən türk dilində danışa bilmirəm, izah edə bilmirəm. Yəni tam dəqiqliyi ilə belə deyə bilərəm, biraz anlayışlı olsun. Arı hansı çiçəkdən, hansı balı nektarını soyub gətirirsə də, onun həmin o pətəyin rəngi o formada, o rəngdə olur. Yəni tünd çiçəklərdən toplayırsa da tünd rəngdə olur. Belə deyək, açıq çiçəklərdən toplayırsa da açıq rəngdə olur. Dəyərli izləyicilərimiz orada yazırlar ki, balın 1 kilo qiyməti neçədir? Mən bal satmıram, balın qiymətini də bilmirəm. Orada videoda, dünənki videoda, o Astaraya getdiyimiz videoda, orada arıçı vidaydı qardaşın bir nömrəsi var. Zəng edib onun özündən birbaşa, yəni WhatsApp-la və ya zənglə balın da qiymətini öyrənə bilərsiniz, bu balın qaymağının da qiymətini öyrənə bilərsiniz, şanın da qiymətini öyrənə bilərsiniz və bir çoxları da yazırlar ki, bütün rayonlara hansı göndərilərmi? Bəli, istənilən rayona bal göndərilir. Yəni, özündən zəng edin, ətraflı məlumat alın, bugün zəng edin, yəni səhər tezən zəng edin, axşama sizə bal çatdırılsın. Bir gec qalxıb bizim kızımız, tembel kızımız. Bildiyim mi sen bir gec görünürüm? Nenesi hazır istiyor. Güzel bir vapıda gördüm ki, polun başında yatır. O içeri istiyor mu şey? Harika. Diyor orada yatır. Yine istiyordu bu çocuğu. Yaman. Dünyada haberim olmadı. Ben montaj ediyordum. Böyle parkı ediyordum. Çok istiyordum. Dilemiş değil mi? Hayır. Çok istiyordum. Harşı. Duvanda mı? Hı? Duvanda mı? Hı. Azı ağır seçilmiş. Çayını çıktı. Maçı da geri çıktı. Ben benim Ben adamla çöktüm. Çöktüm. Benim bir tane fakir. Fakir değilsin sadece. Buyur. Siz fakir değilsin ve çöktü değilsin. Sen bir tane kendine. Değil biz, siz fakir değilsiniz, biz kete değil. Biz de fakir değil ya güzel.
Güzel olmuş. Değil mi sen? Üzgün mü? Ne taş üstüne yiyorsun? Aynı taş. Gel. Niye ki? Yağımızı dedim eridim. Ortadan çıksın sonra gün ortaya yumurumuza hazırlayalım. Artık yağımız dağılmak üzeredir. Altını keçirəcəm ki, çirkəsi yatsın dedim. Adam mı? Aldı. Oldu. O ne yapsın ya? Evet. Dayandı.
Əziz izləyicilərimiz, sarımsaq tortumuzun artıq 40 günü bitdi. İndi mən bunun suyunu dəyişəcəm. Yəni, o tökdüyüm suyu tökürəm. İçərisində olan suyu. Təzdən hərəsinə bir qaşıq, belə çox da dolu olmayan xörək qaşığı duz tökürəm. Ayrıcə yenə də suyu tökürəm. Bunu göstərim sizə, yəni çıxardım. Qəşək bərk, gözəl də ətri var. Bəzi adam sarımsaq sevmir, amma yəni mən sevirəm iyini, çox xoşlayıram onu. Bir həlləyi, buzu tam həll olsun. İndi artıq bunu ta içərdə, yəni söyük zirzəmi də padlarda saxlamaq lazımdır. Əziz izləyicilər, çox sayılı izləyicilərimizin xahişini nəzərə alaraq bugün mən sulu xəngəl, qaş xəngəli, yəni qaşıq xəngəli hərə bir cürə deyil, o yeməyi hazırlamaq istəyirəm. Thank you.
Hər bölgədə bu yeməyin ayrı-ayrı adı var. Məsələn, Tovuz rayonunda mən bildiyimə görə, çünki mənim anam oralıdır, buna dilal deyirlər. Bizim kəndimizdə, yəni Düyərli kəndində buna sarımsaqlı isti deyirlər. Çünki bunu sarımsaqla yeyirik. Məsələn, bəzi yerdə qaş xəngəri deyirlər. Bəzi yerdə qaşı xəngəri deyirlər. Amma mən belə düşünürəm ki, əsl elə bunun adı qaşı xəngəridir. Çünki bu da xəngərin bir kiçildilmiş formasıdır. Yəni, qaşığa sığan xəngər. Mən elə hesab edirəm, elə bunun əsl adı qaşı xəngər olmalıdır. Suyumuz qaynayana qədər əriştəyimiz qursun.
Taşacak yağı olur, daha orta. Sonra sen gelin bir tarafa bir keşeye. Burası asılsın, buranın terazı değil mi? Altın toprağını gelsinler, taşsınlar da şey değil. Beton gelse belki de pompa burada gelir. O 850, 850 maddi, pompa, mompa, hamsı bir yerde gel koşuyor 850 maddi. Çay. Astara çaydı. Evet. Etri de güzel. Astara da. Çöke demliyim, çöke. 14'dan getirdin. Çöke bizde de var. Çöke çiçeği, özleri, ağaçları var. Evet, ayrı bir ağaç var. Onlar da kurtmuştular. İzleyicilerimizden demişler ki bizim
qərb ölkəyə salam göndərim. Bütün ölkəmizdə, kənarda yaşayan bütün soydaşlarımıza salamımızı göndəririk. Allah onları pənahında saxlasın. Rusiyada yaşayan, Belarusiyada yaşayan, Ukraynada yaşayan, xaricdə belə deyək, Belçikadan, yəni harda ki yazmışlar, onları deyirik, Belçikada yaşayan, Amerika Birləşmiş Ştatlarında yaşayan, İtaliyada yaşayan, yəni bizə bir çox yerlərdən yazırlar ki, ora salam göndərsinlər. Buradan bizim bütün soydaşlarımıza, bizi izləyən hər kəsə buradan Bakıdan, Azərbaycandan ateşin salamlar göndəririk. Çox sağ olasınız, var olasınız ki, bizi izləyirsiniz, baxırsınız bizə. Günəşil Azərbaycanımız, doğma vətənimiz olan Azərbaycanımızın hər güşəsinə, hər rayonuna, bizi izləyən izləyicilərimizə, hamısına ateşin salam göndərim. Çox sağ olsunlar. Sağ olsun hamısına. Bizi izləyirsiniz. Neftçaladan, Mingəçevirdən, Gədəbəydən, Doğma Şəmkirimizdən. Ağdamdan, Dərdədən, Su Qovşandan. Lənkərandan. Hər bir yerdən, Astaladan, hər bir yerdən. Qalırdan, Gəncədən. Elə bir bölgə yoxdur bizi izləməsin. Yarımızdan çıxanlar bir sayın. Şükür Allah, rayonlarımız o qədər çoxdur ki, hamısını bir bir sayın olur. Hər yerdən bizi izləyirlər. Bağışlayın, yadımızdan çıxan rayonlar, yəni rayonlarımız yadımızdan çıxan, Qubadlıdan, Qusaytdan, Azərbaycanın hər bir bölgəsinə salam göndərdim. Hələ ki, təmir işlərimiz gedir, biz başımız daha çox qarışıq. Ağdaşdan, buradan Ağdaş rayonuna da mən salam göndərirəm, orada bizim bir dostumuz var. Bəlkə də baxırsa da, baxmırsa da onu tanıyanlar ona deyərlər bizim salamımızı. 90-cı illər olardı, üzr istəyirəm hamıdan, yoldaşım yanı söndürmə idarəsində işləyirdi, Kür qəsəbəsində. Amma bunlar maaşlarını rayondan polis idarəsindən alırdılar. Bir gün bu polis idarəsinə gedib oradan maaşını almağa, sonra gəlib astronovkada durur. Sonra nəsə bu bir taksi dayanıb, bir oğlan düşüb ki, dayı burada Kür qəsəbəsində Məzahir doktor var, bizim travmatologiya, travmatologumuzdur. Çox yaxşı həkimliyində Gəncədə işləyir, o vaxtı Kür qəsəbəsində işləyirdi, çox yaxşı cərrahdır. Nəsə onu soruşur, bu da deyir, hə, elə bizim yanımızda olur. Nəsə taksiyə minələr gəlirlər, sən deməm, onun 4 yaşlı uşağın 6-7 yaş olardı. 4 yaş olanda bu uşaq eyvandan yıxılıb, bıçaqsı qırılıb. Nəsə çox yerlərdə, həkimlərdə gəzirlər. Axır ki, uşağın qıçı tamamilə inkişafdan dayanıb, uşağın qıçı bizdən qatlanıb düz dala. Nəsə aparırlar həkim boynuna götürür, sonra gəlir, salavada nəsə otururlar, yeməkxanada çörək sadiyirlər. Sonra gördüm, nəsə bir taksi dayandı, bunlar düşdülər buradan. Yoldaşım dedi ki, belə-belə bu insanlar Ağdaşdan gəlib, uşaqları xəstədir, bura yerləşdirdik. Mən acığım tutdu, dedim, niyə gəlib evdə yemək yemirdiniz? Yoldaşım deyir ki, nəsə şey eləmədi də, razı olmadı, nəsə salavada yedik yeməkxanada. Bir də gələndə yəri evdə. O uşaq indi yadımdan çıxıb valla, uzun müddət orada qaldı, sağ olsun həkim onu əməliyyat elədi, o uşağın qıçası düzəldi. Onlar gəldilər, getdilər. Nəsə də bir dəfə də biz Ağdaşa yönümüz düşmüşdü, biz onlara getdik. Yəni burdan mən onlara salam göndərirəm. Atasının adı indi bəlkə də rəhmətə gedib, bəlkə də durur. Yaqub kişi idi, avtobus sürürdü. Oğlanın adı İnqilab idi, yoldaşının adı Dilşad idi. Uşağın adı Mustafa idi. Mustafa. Hə, Mustafa idi. Yəni əgər özləri baxırlar özlərinə, baxmırlarsa da onları tanıyanlar bizim adımızdan tanıyanlar. Hə, salam desinlər. İnşallah Ağdaşa gedəndə onlara da qonaq olarıq. Gedər bir mətbəx desəkləri, bir çəkilişini də Ağdaş rayonunda edər. Buradan bütün bölgələrimizə salam göndərirəm. Salam çox olsun hər kəsə. Bizi izlədiyinizə görə çox təşəkkür edirəm sizə.